Oktyabrın 5-i akşam saatlerinde Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basarkeçer rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerleşen mövqelerinden ordumuzun Kəlbəcər rayonunun Alagöllər istiqamətində yerleşen mövqelerini atıcı silahlardan ateş atıb. Müdafiə Nazirliyindən bildirilib ki, Azərbaycan ordusunun bölmeleri tərəfindən adekvat cavab tədbirlər görülüb. Şəxsi heyət arasında itki yoxdur. Vəziyyət ordumuzun tam nəzarət altındadır. Qeyd edək ki, bütün gərginliyə görə məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.